2012-ci ildə İsmayıllı rayon Çizən kənd bələdiyyəsindən vətəndaş icarəyə götürdüyü torpağı almışam. 2014-cü ildə torpağı çıxardığım vaxt isə mənə aid olan yeri sıxım budur. 2001-ci ildə verilmiş bu sənəddir. 2004-cü ildə torpaq komitəsi və kənd icra nümayəndəsi mənə olan şəxsi qərəzliyin nəticəsində bu yer quruluşunu dəyişiblər. Mənim xəbərim olmadan. Şikayətçi Dönməz Məmmədov deyir ki, 2016-cı ildə İsmayıllı rayon Tircan kənd bələdiyyəsindən dövlət rüsumu ödəyərək müqavilə əsasında torpaq götürüb. Hərraj zamanı bir nəfər şəxs ona bildirib ki, bu torpaq mübahisəlidir. Belə ki, torpaq artıq başqa bir şəxsə satılıb. O iddia edir ki, Tircan kənd icra nümayəndəsi Əhməd Əhmədov və İsmayıllı rayon torpaq komitəsində işləyən Rövşən Behbudov ona və şərikinə məxsus olan torpaq sahələrindən bir hissəsini kəsərək saxta yollarla sənəd hazırlayıblar. Şikayətçi bildirir ki, dəfələrlə icra hakimiyyətinə bu məsələnin araşdırılması üçün müraciət etsə də müsbət cavab ala bilməyib. Dönməz Məmmədov hüquq mühafizə orqanlarına məsələnin obyektiv araşdırılmasını xahiş edir. 2016-cı ildə mən yenidən təsərrüfatın böyüdüyünə görə Tircan kənd bələdiyyəsində müraciət edib əlavə torpaq götürmək istədim. Və müraciət etdim Tircan kənd bələdiyyəsinə. Tircan kənd bələdiyyəsi tərəfindən 66,2 hektar torpaq katastr gətirib, dövlət rüsumu ödəyib, sənəddə müqavilə bağlayıb istifadə etdi. Bu torpaqla hərraca çıxmaq üzrə idi. Torpaq hərraca çıxmaq çıxarılarkən qarşı tərəfdən bir vətəndaş güya mübahisəli yer olduğu mənə dedi. 27 mart 2017-ci ildə İsmayıllı rayonunda icra hakimiyyətinə giriş tərəfdən, vətəndaşlar giriş tərəfində vətəndaş kameranın altında mənə etiraf elədi ki, mənim sənədlərim faşivin idi, mənə 3 ay vaxt ver, mən sənədlərimi, o yoxdur, o yeri mən başqa bir vətəndaşa satmışam. Mən o vətəndaşı aldadacağım ki, yeri verir məhkəməyə və mən vaxt tutub aradan çıxıb gedəcəyəm. Bu ərəfədə mənimlə uzun müddət həmin əraziyə sahibkarlı fəaliyyəti başladığım andan prinsip aparan Tircan kənd icra nümayəndəsi Əhməd Əhmədov bu arada istifadə etmiş, həmin dövrdə İsmayıllı rayon torpaq komitəsində işləyən Rövşən Behbudov mənim xəbərim olmadan mənə və mənim şərikimə aid olan istiqamət torpaqlardan 5 hektar mənim icarəyə götürdüyüm torpaqdan, 15 hektar isə Əhmədov Rabilin adına olan torpaq sənətindən kəsib saxta yollarla güya Həsrətov Əflatunun 65 hektar torpaq çıxarıblar. Bir müddət keçəndən sonra mən başçı Mirqamət müəllimin qəbulunda oldum. Mirqamət müəllimin qəbulunda olarkən həmin ərəfədə Mirqamət müəllim mənə bildirdi ki, bəs sizin təsərrüfatınız Tircan kəndinin girəcəyindədirmi? Mən dedim, xeyr, mənim İsmayıllı rayonun Tircan kəndindən 97 km aralı bir ərazidə yerləşir. Həmin ərəfədə mənə məlum oldu ki, mənə qarşı icra başçısına da yalan məlumat verilib, yalan məlumatlar verib mənim yerimi əlimdən çıxarmaq üçün çalışırlar. Bəzi məsələləri aydınlaşdırmaq üçün yazılı surətdə icra hakimiyyətinə müraciət etdim. İcra hakimiyyətinə müraciət edərkən mənə bir ayda 2 dəfə məktub verildi. 2 məktub da bir-birin təkzib etdirdi. Birində verilib ki, mənim sənədlərim düzdür. İkincisi də verilib ki, vətəndaşın güya 65 hektar torpaq sahəsi mənim torpağımla sərhədində üst-üstə düşmür. İsmayıllı arxivinin rəhbəri İsa müəllim bizə dedi ki, bəs məni incidi bir nəfər, Həsrətov Əflatun adlı şəxs dəfələrlə gəlib məndən tələb edir ki, mənim arxivdə sənətim var. Mən də ona dəfələrlə bildirmişəm ki, sənin arxivdə sənətlərin yoxdur. Mən razılaşdım, saat 3-də gəlib arxivdən arayışı götürdüm, icra hakimiyyətindən məni dəvət elədilər. İcra hakimiyyətində olarkən mənə bildirdilər ki, Həsrətov Əflatunun sənətləri tapılıb. Mən bildirdim ki, İsa müəllim mənə indi deyib ki, o adamın arxivdə sənədləri yoxdur. Çox təəssüflər olsun ki, mən ertəsi gün Bakıda Milli Arxivin rəhbəri, sabiq rəhbəri Ataxan müəllimin qəbulunda oldum. 12-nin yarısı, 9 noyabrda. Ataxan müəllim və indiki rəhbər Ələskər müəllim və mən üçümüz otaqda olduq. Ataxan müəllim telefonla mikrofona qoyub, İsa müəllimə zəng elədi. İsa müəllim bildirir ki, bəli, İsmayıllı rayon icra hakimiyyətindən mənə tapşırıq verilib 5 vərəq, 2 dənə əsas, 3 dənə sirk sənəd qoymuşam. Mən hüquq mühafizə orqanlarına xahiş edirəm.
Bu sənə Tircan kənd icra nümayəndəsi Əhməd Əhmədov hardan düşüb və hansı səbəblə ona aid olmayan sənəd xəttlənib? Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq.